Netanyahu hökuməti hətta dini liderin hakimiyyətdən getməyini, yəni rejimin dəyişməyini istəyir. Hətta Donald Trump'ın bir açıqlaması var idi ki, sakinlər Tehranı tərk etsin. Yəni bu çox ciddi bir çağırışdır. Görünür daha böyük bir təhlükə var ortada. Bəli. Bu amma sonraki sözümüzdən biri oldu ki, dini lider vurulmasın, dini lider aradan götürülməsin. Bu yəni hakimiyyət dəyişikliyi olacaq yoxsa olmayacaq? Bu qərar Netanyahu və Trump arasında olan bu əks fikirlər nədən xəbər verir? Məsələn, İsrail mətbuatının yaydığı məlumata əsasən, əgər ali dini rəhbərin bütün bu yaxın ətrafı, generallar, İran İslam İnqilabkeşlər Korpusunun komandir heyəti, sonra göz bəbəyi kimi qorunan ölkənin 14 nüvə sahəsi üzrə mütəxəssis alimləri aradan götürülürsə, deməli, ali dini rəhbərin götürülməsi, onun harada qaldığı yerləşdiyi məlum koordinatlar var. Yəni, bunu edə bilərsilər. Etməyiblərsə, deməli, mənə gəlir ki, bu ilk növbədə onunla bağlıdır ki, bəs söhbət İranın nüvə sazişini imzalamasından gedir. Nüvə sazişini imzalanarkən rəsmi Tehran bəyan etməlidir ki, onun ərazisində heç bir nüvə obyekti olmayacaq. Heç 0 dərəcədən o yana oranın zəngiləşməsi baş verməyəcək. Bu öhdəliyi götürməlidir. Bu öhdəliyi götürməsi üçün kim imza atacaq? Kim ölkənin rəsmi şəxs kim bunu edəcək? Buna görə də ali dini rəhbərə qarşı sui-qəsd. Ölkə prezidenti də edə bilər, məsələn. Ölkə prezidenti, bilirsiniz, adı prezident. Amma bu forma baxımından bəli, prezident ona deyilir. Amma səlahiyyət baxımından, məzmun baxımından əslində baş nazirdir. Əslində baş nazir. Ölkənin sanki əsl prezidenti ali dini liderdir. Yəni buna baş nazir yox, prezident deyil, amma səlahiyyət baxımından o baş nazirdir. Bu belə vəziyyətdir. Ona görə Xamneyinin saxlanması mənə ilk növbədə bununla bağlıdır. Əks halda ona qarşı da sui-qəsd və ona qarşı da güc tətbiqi və fiziki ləğvi məsələləri gündəmə gələ bilərdi.